Salam hörmətli izləyicilərimiz. Bugünkü satışda olan mənzilimiz Nəriman Nərmanov rayonunda, Nərmanov metrosunun yaxınlığında yerləşir. Nərmanov metrosuna piyada 6-7 dəqiqəlik məsafədədir. Binamız yeni tikilidir, 19 mərtəbəlidir. Mənzilimiz 3 otaqlıdır. Ümumi sahəsi 100 kvadrat metrdir. Təmiri əla vəziyyətdədir. Mənzildə istirik sistemi kombidir. Otaqların döşəməsi parketdir. Qaz, su, işıq daimidir. Mənzilimiz bir qonaq otağından, iki yataq otağından, mətbəxtdən, sanuzeldən və eyvandan ibarətdir. Eyvanımız genişdir və roşotkalıdır. Hamam tualet ayrıdır. Mənzilimizin şəhərə baxan çox gözəl bir panoraması var. Mənzilimizin sənədi çıxarışdır. Kupçada sahəsi 93 kvadrat metr göstərilmişdir. Mənzilimiz əşyasız satılır. Ümumi dəyəri 230 min manatdır. Əlavə məlumat üçün 050-305-0888 nömrəsilə əlaqə saxlaya bilərsiniz. Real alıcıya indirim olunacaqdır. Videomuzu bəyənərək səhifəmizi izləməyi unutmayın. Onu da qeyd edək ki, biz evlərin satışı ilə məşğul deyilik, sadəcə elanları paylaşırıq. Satışda olan mənzil haqqında əlavə məlumat üçün videoda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.